Qari Qaza əla mahnı idi, gör nə günə qoramışdılar. O vaxtlar müagin oxuyurdu. Mən o vaqqıvayın oxuyurdu. Gülü yığışıb sən gözləyir ola sən. Biraz da atıblar. Ya oğuz eti. Nədəsən? Düş aşağı. Düş gedə bir dənə çay içəyək də. Hə, yo, düş də. Lentim ona. Düş, gedərsən də, düş bir sənin çay içəyək. Ya. Ya. Tamam, nə? Salamat ol. Necə gəldin? Bağan. Köçəli bala. Bu əməlli boşdur, qarın zəhər bıraxır. Mənə bax, alay. Nə oldu, alay? Qərdəşim şey, Şabanı oxuyancı var idi. Azad. Hə, Azad. Haradadır, ala o? Hə? Bir də ala, gəlir. Bara bir idi. Gəldilər. Təbrik edirəm. Hadi oğlum, nə oldu gününüz? Ay, mişapdadır. Salam Braziliyalı. Təbrik edirəm. Ad günün mübarək olsun. Şabandır. Ha, sağ olun bro, bağışlayın. Salam Allah'a. Salam Allah'a. Sizə salam. Salam Braziliyalı. Təbrik edirəm. Təbriklər, təbriklər. Təbriklər. Axşama komediya olacaq. Alayib olar ki, kaset üstümdədir. Nə kaset? Nə danışırsınız? Kaset də ala da. Bey? Komediya. Bəxt üzü. Mən öbürəyi istəyirsə problem gör, ha qardaşım. Sən üçün muzikalni kasetlərdən də təşkil eləyə bilər. Ya, Pavarotka.
Ən kömək edim sənə. Bax onu. Ya filfil ol. Yoxu yoxdur bu ilmədə, ay. Dəyişmişdir. Bu dedi baba. Əli ağa. Hə. Ala birinci bu ağacdır, öyl, o bir ağacdır. İkincisi əncir deyil, xurmadır. Üçüncüsü baban sağdır, oturub məclisdə. Nə üçün tüpürsən ala üzümə? Avara. Axışılar, qonaqlar, ingilislər, yaponlar, gözün üstə kabablar, bişirirlər ustalar. Şüvan onu qiyamət, apşen onu torfağı, otları diyarı. Nolxanı bağları, pirşağı qumları, nardaranı torfağı, otları diyarı. Ay canım, mərdəkanda cənnət, şüvan onu qiyamət, apşen onu torfağı, otları diyarı. Var nə çəkim? Canına əlləşir ki. Aa, pis gündədir ya, bir nə var? Çay gedər. Çay, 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 çay. Ay, qardaş!
Oradan bir daha ana mahnısı var. Yer rəhdə olayına, la, gedin sana birin yarısı deyə ana mahnısı. Ki diyor, la, siz de daha yığışdırın, getdin.